Simvol layihəsi çərçivəsində konsertə başlayırıq. Layihə rəhbəri Səidə Ağzadə. Çıxış edir Qara Qarayev adına Azərbaycan Dövlət Kamera Orkestri. Dirijor Cavad Tağızadə. Dmitri Şostakoviç. Ovud kinofilmindən romans. Solistlər. Yevgeniya Eşteyn. İsrail Karvatiya. Suğrə Rüfət. Zeyn Cəfərov. Özcan Cəbbari. Osman Mustafazadə. Kənan Məhmədzadə. Qədir Günəşov. Xədicə Gözəlova, Nəzrin Hüseynova, Aydan Hacı Əhmədova, Fəridə Abbaszadə, müşahidə edir Səidə Tağzadə. Xahiş olunur, hissələr arası əl çalmayasınız. Solistlər
Surə Rüfət, Özcan Cabbari. Thank you.
3 violin üçün konsert, fa major, 1-ci hissə. Solistlər Osman Mustafazadə, Qədir Güməşov, Kənan Məmmədzadə.
Antonio Vivaldi, iki violin üçün konsert, do minor, xahiş olunur hissələr arası əl çalmayasınız. Solistlər Yevgeniya Epştein, Zeyn Cəfərov. Thank you.
Antoni Vivaldi, 4 violin üçün konsert si minor. Xahiş olunur hissələr arası əl çalmayasınız. Solistlər Azərbaycan Respublikasının əməkdar artisti Yuliya Matolina, Yevgeniya Epştein, Ümid Mustafazadə, Qədir Günəşov.
Nikolay Rimsky-Korsakov, Güneş Emri, ifa edir bütün salistlər, müşahid edir Səidə Tağızadə.
uçoklin, rektay, ifa edir bütün salistlər, müşahid edir səyidə, tağızadə.